Bizi bura çağırmaqdan məqsədiniz nədir? Bura mina çöküb. Çox mərmisi çöküb, baxan yoxdur. Sentyabrın 27-30-u çöküb, komissiya gəldi nəzər almadı. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsulu əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Çıxdı, getdi. İndi hərən bax, sentyabr 27-sindən bu vəziyyətdə də qalıbdır. Adım da familiyam İmanov Allahyar, Qəndaroğlu, Qərbək qəsəbəsində bu evdə yaşayıram. Kimdən də əsas şikayətiniz? Komissiya üzvlərindəndir, yoxsa... Komissiya üzvləri Bakıdan gəldilər, baxmadılar. Buraları belə deyək, hamısı qəlpənizdərdə yəqin ki bunlar eləmi? 3 tane uşağım var. Vallahi suyota qırılırlar, mən orada yemək pişirə bilmirəm. Buranı çəksəm o qapını onu? Çəksəm, xanım siz də özünüzü təqdim eləyin. İmanova, Şəkər. Üzr istəyirəm, 3 tane övladım var, azca yaşlı övladlarım var. Mənim qapım, yataq otağımın qapısı, kervansaray olmasın deyən... Kleyle yapıştırmışıq, bu bir. İkincisi, mənim o qapım heyrə gəlirdi. Kervansaray gəlir də onu bin eləyib. Bu da iki. Gəlmək niyə yazıb vermir ki, İmanova Allah yarın evinə xəsarət gəlir. Bunu yazıb verməlidir ki, bu da kartaladır. Yuxarıdakılar nə bilir ki, mənim evə mina düşüb. Bunu gəlmək yazıb verməlidir. Gəlmək yazmayan otura mən qadın xilə gəlir, kimi şikayət eləməliyəm. Niyə eləməliyəm? Mənim darvaza heyrə gəldi ha. Mənim kuleqam heyrə gəldi. Mənim gəlin xilə olduğuma görə yoldaşım o kuleqə tikib ki, imkanım yoxdur yatmaya. Mən gedim dərdim kimə deyim İlham Əliyevə telegrama vururam yoxsa Mehribana vururam. Gedib Allah ondan da keçib vuracağam. 10 manat deyirlər vurdurmaq. Gedib 10 manatımı ver vurdur. Ona görə görüm qəlmət nə qaracaq. Qəlmət onu oturu yağma gəlib yalvaracaq ki ərzəni geri götür. Bax xahiş edirəm mənim işimə baxılsın. Eləməsin. Bax mənim bu uşağımın alnını çək. Mənim bu uşağım apristidir. Bax başına soyuq olmaz. Mən bunu aparıb kimin qabana qoysayım belə uşaq belə qatda yaşayır. Allah hamd olsun qəlməti buradan köçürdəllər. Siz əsas yəqin ki prezidentimizə səslənmək istəyirsiniz də buradan. Baxsın siz dərdinizə. Bax burdakılar baxmasa işimə qardaş. Mən sabahlar gün getməli idim şu an hazırlığına görə getmədim sabah gedəcəm. Burdakılar mənim işimə baxmasa o məni yaradır and olsun gedib İlham Əliyevə ya Mehriban xanıma telegram vuracağam ki mənim işimə baxan yoxdur. 3 dənə azı yaşlı uşağım var. Belə imkanı yoldaşım da yoxdur ki mənə şərait düzəldə. Mən qalmışam deyə bax bu çox qapının ağzında. Qapıları sonradan açmışsınız da. Bu qapını sonradan Allah kimi yazdı ki, gəlin xeyləqəm, yatağım yoldan görsənməsin. Burada kervansaraydı. Sararla bir çox istəyir, gəlpə. Evimin də, evimin içində çatladı üç yerdə. Bax, bu döyüşlərdə gəlib düşüb toprağa. Evimizin başı dağılıb, evimiz çat-çat olub, hər yeri uçub tökülür. Ondan sonra patologumuzun üstündə, bax, patologu çək, gör nə gündədir. Hamısı başımıza uçulur. Keçən dəfə Qəlmət müəllimə dedi, Qəlmət müəllim onunla maraqlanmadı, dedi ki, heç nə yoxdur, bekara şeydir. Mənim deyib, bir dənə oğlum var xəstədir, yoldaşım işdən bir eləmir, özüm də yenə ki, yaşlı adamlarıq, düzəltməyə də mənim imkanım yoxdur. Hər yerimiz uçub dağılır, balqonumuz aralanır, patoloq başımız uçur. Ev neçə yerdən çatdı, buradan, bu buradan, qapıların başı, hamısı tökül. Komissiya gəlmədi, siz? Gəlmədi, oğul, gəlmədi. Bu evinizi çəkin bir saniyə, bu da qapıları. Bunun hamısı bu söhbətdən sonra... Hə, bir deyək, buna bax. Pərdən qaldı pərdəni. Balqon buradan aralanır, yağan yağışı oradan hamısı tökülür içəri. Buralar hamısı qırıqlan tökülür, pərdəyinə gücünü üzətmişəm. Özünüzü təqdim edin dayı. Mən bu ev yəyəsinin qızın atasıyam. İbrahimov Telman. Qərbən sakiniyəm. Ayaq Qərbət qəsəbəsinin sakini. Uşağımın evinə bax gəlib düşüb deyə bu vəziyyətdə yerli icra nümayəndəmizə heç gəlib maraqlanmır. Uşaq qışın günü bax qış deyə bu gəlib alıb qapının ağzını pəncərəni kulyonka ilə. Nə bilim evin içi bu vəziyyətdə. 1000 manat aldığı televizor bu vəziyyətdə. Bütün hər bir şey məhv olubdur. Qeydiyyət almıbdə sizi gələn başdan nümayəndə? Yox, gəlib almayıblar. Deyir ki, dənə şükrədə özünü düzəldərsən. Gəl bir nümayəndən gəlsin, yoxlasın, görün bu iki şükrədə, yoxsa bu ev təmiz darbadağındır. Televizordur, mebel qırıqlarıdır. Mebelimdir, hamam şənidir, hamısı.
çardağın, evin demirleri hamısı değişik değişik. Söyle onu kimi. Bizim yeri, bir tane salamat yeri yok. Duydum da ne bese numayenden senin hele gelip hiç günden maraklanmayıp görüm. Numayende geldin arkadaşım. Numayende yıkıttım dedi ki gel gel bizim evimiz uçur. Numayende hiç elemedi. Numayende geldi baksın çıktı gitti. Gece kimden korkursa onun evine para. Karoklarını boy saç deli değil git. Görüştü de karokları. Çinim uğruyor. Allah hakkı. Yağmanın üstünün kafasını da vermişler. Bak yağmada bu vaziyette kalıptı. Yeter, ver bakayım yeter. Elin üstünün demir zümrürleri değil. Tam sökülür oraya ömür oldu. Yeter ben de buraya gidiyorum. Koç kumar aldı. Bak buna bu şekildeydi. Bura hördülüydü kırmızı kerpiçine. Bura bak bu vaziyete düşük her taraf. Darmadağın dağılıktı. Bu boyda hasara 1000 manat size ödeniş ödedikleri. Bildir ha, bak buna 1000 manat ödeniş ödenilir. Yeterli bak bu şekildeydi, bura bu şekildeydi. Ondan sonra. Katalog, pencereler, siyasi basından kırılıktı. Bağrımın her tarafını kalpe deşik deşik edilir. Bakacağım buranın sen. Bak kalpe deşik deşik edilir. Patolog o şekildeydi. Patolog düşür. Pol diye düşür. Kubik düşür şeyin üstüne. Pol deşik oradan. Ondan sonra. Bu pencere bu şekildeydi. Çöl şeyin durmuşam bura. Berbat bir şekildeydi. Bak buna getirin 1000 manat verirsen. Deyirler düzel. 1000 manatlar ne düzel? Özünüzü təqdim edin birinciyi. Məhəmmədov Mövlan verdi Asafoğlu, Adam rayonunun yoxdur kəndi. Burada Qərbət qəsəbəsi. Burada Qərbət qəsəbəsi 59 nömrəli evdə yaşayış yeri. Qəlpən düşən yerdə buradır. Hə, Milamiyotda bura düşür, raket düşür, bura, bax burada. Deyə bax, bax buranın hamısını təzə düzəltmiş. Bak bu gördüğünüz zaborun hamısı təzə təzə. Bak görün. 2500 manat təzə bu zabora xərcləndi.